Tərtər rayonunda tibb işçiləri, 50 və 65 yaşdan yuxarı vətəndaşların koronavirusa qarşı vaksinasiya prosesi davam etdirilir. Rayon Mərkəzi Xəstəxanasında yaradılan peyvənd məntəqəsində sakinlərin qeydiyyatı aparılıb müayinə edildikdən sonra onlara vaksin vurulur. Tibb işçilərinin ikinci vaksinasiyası 15 gün olarak başlanmışdır. İkinci vaksinasiyada heç bir əlavə təsir, heç bir əlavə reaksiya müşahidə olunmamışdır. Hamı aktiv şəkildə vaksinasiya prosesindən yararlanır. Artıq ikinci doza peyvənd olunan tibb işçiləri infeksiya ilə mübarizə üçün vətəndaşları da bu prosesdə aktiv iştirak etməyə çağırır. Biz artıq ikinci vaksinasiyadan keçdik. Nə birincidə, nə də indi heç bir problem yaşamadıq. Hər şey öz qaydasındadır. Mən hamıya tövsiyə edərdim ki, bu vaksinasiyadan keçsin. Yəni heç bir problem yoxdur. Tərtər rayonu mərkəzi xəstəxanasında tibb işçisiyəm. Hal-hazırda birinci peyvəndim olunmuşdu. Bugün ikinci peyvəndim vuruldu. Heç bir əks təsiri yoxdur. Xahiş edirəm analardan, bacılardan, vətəndaşlardan, xalqımdan gəlsinlər hamı peyvəndə. Təkrar vaksinasiyadan keçdim. Heç bir narahatçılığım yoxdur. Özümü çox yaxşı hiss edirəm. Hər kəsə də məsləhət görürəm ki, bu vaksinasiyadan keçsinlər. Qeyd edək ki, ölkəmizdə koronavirusa qarşı vaksinasiyada Çinin Sinovac şirkətinin Coronavac peyvəndindən istifadə olunur. Yanvarın 21-dən başlayaraq regionlarda da mərhələli şəkildə əhalinin müxtəlif təbəqələri vaksinasiyaya cəlb olunur.